üzere soğanak bitkilerinden biri olan soğan üzerinde bir təcrübə apardım. Bu təcrübəni 3 gün ərzində elədiyimdə bu halda oldum. Ama biz bunu 2 həftə saxlayacaq. Biz bunu 2 həftə bunu baxacaq və 3 gündən biri də bunu qeyd edib şəklinə çəkəcəyik. Gedişat isə budur ki, bunun dipciyi vardır dibdə. Burada bu dipçikdən isə suyun altında olduğu zaman əlavə köklər çıxır.